Yəni siyasi məhbus da var, amma bu siyasətin qurbanı olan 1 milyon insanımız da var. Biz bunların heç bir hüquqlarını müdafiə edə bilmirik. Bildirdiyimiz kimi, bu gün mərhum prezident Əbülfəz Elçibəyin 80-liyi ilə əlaqədar olaraq tədbir keçirilib. Bu tədbirdə sabiq deputat Vətəndaş Həmrəliyi Partiyasının sədri Sabir Rüstəmxanlı da çıxış edib. Sabir Rüstəmxanlı qanunçu əməkdaşının suallarına cavab verib və o siyasi məhbuslarla bağlı olan sənədə qol çəkməsindən danışıb. Bir sorunlar. Siz deputat olanda Azərbaycanda siyasi məhbuslar olmadığına dair sənədə qol çəkdiyiniz deyilir. Doğrudanmı siz deputat olanda Azərbaycanda siyasi məhbus yoxdur? Yox, iki dənə sənəd olub. Mən ona baxmamışam. Birinə 14-cü ildə bir sənəd olmuşdu. O heç bizlə məsləhətləşməmişdir. 15-ci ildə Avropa oyunları ərəfəsində, sonra mən baxdım ona, düzün deyim, mən onu unutmuşdum da tamam. Yoxsa mən bildiyim, yəni mənə aid olan bir şeyi inkar eləmərəm. 15-ci ildə yenə artıq bizim deputatlıq müddətinin sonuna yaxın belə bir sənəd qəbul olunub. O vaxt, düzün deyim, əslində onu da unutmuşam, necə olub ona qol çəkmişik, nə cür. Əslində o vaxt, deməli, Avropa, bütün dünya Azərbaycanı baykot edirdi ki, burada heç kim gəlməsin Azərbaycana, Avropa oyunları baykot olsun. Yəni, burada siyasi dustaqlara görə bütün dövlət və millət çox, deməli, ağır bir vəziyyətə düşürdü. Mən əslində ömrüm boyu o siyasi məhbusları müdafiə eləmiş adamam. Tək-tək hər biri haqqında, bəziləri haqqında məktublar yazmışam. Ondan sonra onların yəni çoxu ilə tanışam filan. Yəni, mənə gəlişən bir şey deyil. Onu kimsə mənə bir şey gəlib yapsın. Amma orada ölkənin mənafiyi nəzərə alınıb, yəni özdə şeydir, yəni nisbətən də Avropa oyunları səviyyəsində düzdür. Bir neçə nəfər mənim tanıdığım və haqsız yerə həbs olmuş adam vardır. Amma həbs, onların sayını da xeyli azaltmışdır. Bir əhv olmuşdu, bir xeyli azaltmışdı. Belə bir vəziyyətdə idi. Və belə düşür ki, siz bir tədbirə görə siz gəlində deputatlar. Həcə bir tədbirə görə insanların haqqına girmiş yox, birisi nəcədir. O bir tədbir deyil. O Azərbaycanın artıq dövlət mənafeyidir. Dövlət mənafeyidir filan. Və biz orada yazmışıq, yəni 1 milyon insana qaçqın var. Heç dünya onların deyək ki, hüquqlarını müdafiə eləmir. Həmişə deyirik, yəni siyasi məhbus da var, amma bu siyasətin qurbanı olan 1 milyon insanımız da var. Biz bunların heç bir hüquqlarını müdafiə eləyə bilmirik təəssüf ki. Ona belə bir bəyyən orada görülür, güzəşt olmuşdu və onu da deyim ki, orada necə yazılmışdı? Yəni, bizdə siyasi əqidəsinə görə həbs olunan yoxdur. Halbuki təbii ki, var. Amma konkret cinayət işlərinə görə həbs olunanlar var, belə bir şey vardır. Çünki sənətli onsuz deyilərdir. Sənətləri elə tərtib eləyiblər ki, orada sən onu inkar eləmək mümkün deyil. Yəni, o bir söz oyunu da vardı orada. Ona görə, əlbəttə, mən əgər bunu o vaxt ki, məhbəsdə olan dostlarım mənim olaraq xüsusi bir münasibətim kimi qəbul edirlər. İstərdim ki, bunu qəbul eləməsinlər, konkret şəraiti nəzərə alsınlar və onu nəzərə alsınlar ki, mən bütün deputat, 25 il deputatlığım dövründə tək-tək olsa da, yəni həm yüzlərlə adamın, həm də ayrı-ayrı həbs olunan insanların müdafiəsində olmuşam mənimşəm. Ayrı-ayrı adamlardan ötürü məktublar yazmışam. Prezidentə, ondan sonra məclisin rəhbərliyinə. O hamısı, yəni bir faktda görə bütün görülən işlərin üstündə xətt çəkmək olmaz.